Təbib və Almaniyanın Sara klinikası arasında əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Memorandumu təbibin icraçı direktoru Vüqar Qurbanov və Folk Burton şirkətinin baş icraçı direktoru Thomas Folk imzalayıblar. Memorandumun imzalaması mərasimində təbibin icraçı direktorunun müavini Anar İsrafilov və Anar Nəsirov, təbibin struktur bölmə rəhbəri yeni klinikanın direktoru Barat Yusubov, Sana klinikasının beynəlxalq ofisinin rəhbəri Svet Heininger, Folk Burling şirkətinin ictimaiyyətlə əlaqələr ofisinin rəhbəri Tobias Luk, Almaniya Federativ Respublikasının Azərbaycan Respublikasındakı səfirliyinin nümayəndəsi Heiko Schwarz və digərləri iştirak ediblər. Memorandumla bağlı təbibin icraçı direktoru Vüqar Qurbanov jurnalistlərə müsahibə verib. Uzun müddətdir ki, cənab prezidentimiz İlham Əliyevə çox hörmətli birinci vitse-prezident Mehriban xanım Əliyevanın ölkə səhiyyəmizə göstərdiyi diqqətin nəticəsidir və bugün dövlət tibb məsələləri arasında ilk dəfə olaraq təbib tabiçiliyində olan yeni klinika artıq beynəlxalq arenada tanınmış müəssisələrdən birinə çevrildi. Sana klinikası ilə əməkdaşlıq yeni klinikaya və təbib tabiçiliyində olan digər müəssisələrimizə təcrübə mübadiləsi, kadr potensialının yüksəldilməsi ilə bağlı atılacaq addımlarla bağlı müzakirələrə, bundan başqa yeni klinikanın beynəlxalq arenada tanınması və tibbi turizm sahəsinin inkişaf elətdirilməsi üçün bir təkan olacaq. Bu, bildirdiyim kimi, Azərbaycan dövlət tibb məsələləri arasında bir ilkdir və əsas məqsədimiz odur ki, Almaniya Federativ Respublikasında Sana klinikasının əldə etdiyi uğurları artıq təcrübə mübadiləsi sayəsində ölkəmizə də tətbiq edək. Bu, əsasən xəstəxana idarə olunması ilə bağlı, bundan başqa kadr potensialının yüksəldilməsi ilə bağlı, tibb müəssisəmizin beynəlxalq arenada tanınması ilə bağlı, beynəlxalq sertifikatların əldə olunması ilə bağlı atılacaq addımlardır. Bilirsiniz ki, bu yaxınlarda yeni klinika beynəlxalq çox nüfuzlu olan HIMS sertifikatının xəstəxana idarə olunması üzrə əldə etdiyi ən böyük uğurlardan biridir. Və bu artıq ikinci uğurdur ki, yeni klinika artıq beynəlxalq arenada tanınacaq. Və bunun sayəsində də ölkəmizdə həm həkimlərimizin, həm orta tibb işçilərimizin, inzibati heyətin Almaniya Federativ Respublikasına təcrübə keçməsindən və onların bilik və bacarıqlarının artırılmasından səbəb olacaq. Bu isə vətəndaşa göstərilən tibbi xidmətin keyfiyyətinin artırılmasına, tibbi xidmətin əlçatanlığının təmin olunmasından səbəb olacaq. Bundan başqa beynəlxalq sərgilərdə, beynəlxalq tibbi turizm sərgilərində yeni klinika artıq Sana klinikası ilə bərabər çıxış eləyəcək və orada beynəlxalq nüfuslu klinikaların arasında öz xidmətlərini digər ölkə vətəndaşlarına təqdim edəcək. Bu münasibətlə hər bir Azərbaycan vətəndaşını təbrik edirəm. Ölkəmiz üçün xeyirli uğurlu olmasını arzu edirəm. Təbib və Sana klinikası arasında əməkdaşlıq çərçivəsində tabeli tibb müəssisəsində göstərilən tibbi xidmətlərin beynəlxalq standartlara uyğunlaşdırılması, göstərilən tibb xidmətlərinin keyfiyyətinin yüksəldilməsi, yeni klinikanın tibbi turizm potensialının artırılması və tibbi turistlərin ölkəyə cəlb olunması, səhiyyə sahəsində kadr potensialının inkişafı, innovativ həllərin tətbiqi və rəqəmsallaşdırma işlərinin həyata keçirilməsi planlaşdırılıb.